uşaqlar, dünyada o qədər qəribə hadisələr var ki, az qala adamın inanmağı gəlmir. Məsələn, at ayaq üstə yatır. Dovşan yatdığı yerdə ona yaxınlaşan hər şeyi görür. Hələ bu harasıdır? Leyləklər də havada yatırlar. Hə, yatırlar. Özü də uça-uça. Görəsən, günlərlə yerə enmədən, ölkələr, çaylar üstündən, dünyanın bu başından o başına köç edən leyləklər necə dincəlirlər? Bu yaxınlarda bu sir də açıldı. Yaradılışın daha bir möcüzəsi insanları heyrətə gətirdi. Alimlər leyləklərin döşünə xüsusi cihaz yapışdırmış və bu cihazın köməyi ilə onun ürəyinin döyüntüsünü izləyərək nə vaxt yatdığını, nə vaxt isə oyaq olduğunu müəyyənləşdiriblər. Məlum olub ki, leyləklər növbə ilə özü də yerlərini dəyişərək yatırlar. Belə ki, yatmaq növbəsi çatan leylək qatarın ortasına keçir. Dəstənin qabağında və arxasında uçan leyləklər ortada yatanları səs siqnalları ilə idarə edirlər. Yuxuda olan leyləklər bu əmrlərə uyğun olaraq qanat çalır, ayaqlarını və boyunlarını düz tuturlar. Ortada uçan leyləklər yuxudan ayıldıqdan sonra ya dəstənin qabağına, ya da arxasına keçirlər. Beləliklə, istirahət etməli olan növbəti leylək yataq otağına, yəni dəstənin ortasına gəlir. Leyləklər bu minvalla mənzil başına çatırlar. Bax belə, mənim balaca dostum. Əgər daha möcüzəvi və maraqlı hadisələrlə tanış olmaq istəyirsənsə, onda Ağıllı Bala kanalını izləməyə davam et.